2022-ci il mundialının ev sahibi Qatar millisinin ətrafında daha bir qalmaqal yaranıb. Belə ki, tanınmış araşdırmaçı jurnalist və siyasi analitik Amjad Tahanın əldə etdiyi məlumata əsasən, Qatar hökuməti Ekvador futbolçularına uduzma qarşılığında rüşvət təklif edib. Qatar Ekvadorun 8 oyuncusuna ümumən 7,4 milyon dollar ödəyib. Əvəzində Ekvador komandası 0-1 hesabı ilə uduzmalıdır. Bu məlumatı hər iki tərəfdən olan etibarlı mənbələr təsdiqləyirlər. Ümid edirik ki, bu yalandır. Dünya FIFA-dakı rüşvətxorluğa qarşı mübarizə aparmalıdır. Qeyd edək ki, sayca 22-ci Dünya Çempionatına noyabrın 20-sində start veriləcək. Turnirin açılış maçında Qatar seçməsi Ekvadorla üz-üzə gələcək. E qrupunda yer alan digər kollektivlər isə Niderland və Senegal millilləridir. Əlavə edək ki, 5 şəhər və 8 stadionda təşkil olunan mundiala dekabrın 18-də keçiriləcək finalla yekun vurulacaq.